Növbəti süjetimiz Sumqayıtdandır. Verəcəyimiz xəbər bütün şəhər sakinlərinin ürəyincə olacaq. Belə ki, uzun illərdir əhalinin narahatlığına səbəb olan Acıdərə kanalı ətrafında aparılan işlər artıq yekunlaşmaq üzrədir. Ərazidən hazırlanan reportajı təqdim edirik. Qış aylarında daşırdı xüsusən. Evlərin bir çox su altında qalırdı. Bugün şükür Allaha ki, bu məsələ öz həllini tapıb, bu cür nə iş gedir, kanal borulara salınacaq. Odur ki, bir çox Sumqayıtlını narahat edən bu vacib məsələ yaxında öz həllini tapacaq. Axı uzunluğu 29 kilometr olan Acı Dərə kanalı böyük bir ərazini əhatə edir. İndi isə Ceyranbatan qəsəbəsindən başlayaraq Yaşıldərə massivi, Saray qəsəbəsinin bir hissəsi, Sumqayıtın bir neçə mikrorayon və məhəllələrindən keçən kanalın bir hissəsi ləğv edilərək qapalı sistemə salınıb. Bu məqsədlə uzunluğu 1,8 km, diametri 2 metr olan beton kanalizasiya sistemi inşa edilir. Konstruksiyanın 1350 metrlik hissəsi artıq tam hazırdır. Yaxın aylarda isə tikinti tam yekunlaşacaq. Hədəf də məhz budur. Layihənin ən qısa müddətdə uğurla başa çatdırılması. Bunun üçün əraziyə xeyli texnika və işçi qüvvəsi cəlb edilib. Şəhərin gözəlliyinə də xeyirdir. Aparılan işlərin hamısı şəhərdə mərhələli şəkildə aparılıb. Yəni, növbə bugün demək olar ki, Acı Dərə kanalına gəlib çatıb, əminəm ki, çox gözəl bir effektli iş alınacaqdır. Buna görə ölkə prezidentimizə minnətdarlığımızı bildirir ki, bizim ərazidə yaşayan sakinlərin qeydinə qalıb. Bu Acı Dərə kanalı uzun illərin problemli bir işidir. Neçə illərdir ki, bu öz həllini tapmır. Son zamanlar prezidentimizin, hörmətli prezidentimizin Sumqayıta səfəri zamanı bu da öz həllini tapmışdır. Həllini tapan digər məsələ də var. Belə ki, kanalın bir hissəsinin qapalı sistemə keçirilməsi ilə yanaşı qurğu təmizlənir və yağışlı günlərdə suyun daşmaması üçün sahil zolağı bərkidilir. Sumqayıt Su Kanal İdarəsi tərəfindən bu proses mərhələli şəkildə və yüksək keyfiyyətlə aparılır. Artıq kanalın sülh küçəsindən keçən hissəsi tam təmizlənib, baxış quyuları və barmaqlıqlar quraşdırılıb. Hal-hazırda, yəni 12 barmaqlıq qoyulmuş, bəzi nöqtələrdə Yaşıldərə ərazisində, Kateş qəsəbəsində, 76-cı məhəllədə idarənin tərəfindən ekskvator ayrılmış və 5 nəfərdən ibarət briqad ayrılmışdır ki, bunun da vasitəsilə həmin kanal tərəfimizdən təmizlənmiş. Hal-hazırda yağışıntı zamanları, yəni su basma hadisələrinin baş verməsinin qarşısı alınmışdır. Qeyd edək ki, Acı Dərə kanalına əsasən qurunt və kanalizasiya suları axıdılır. Əvvəllər yağıntıların sayı çox olanda bəzən çirkəb suyu həyatyanı sahələrə və yaşayış evlərinin zirzəmilərinə dolurdu. İndi həm bu problemə bir dəfəlik son qoyulur, həm də 20 minə yaxın sakinin yaşadığı ərazidə yeni kanalizasiya sisteminin qurulacağı planlaşdırılır. Hal-hazırda Sumqayıt şəhərində quruculuq, abadlıq işləri gedir, yəni tərəfimizdən zirzəmilərdə, Yəni, zirzəmlərdə kanalizasiya xətlərinin yenilənməsi, 9-cu, 10-cu mikrorayonda su xətlərinin dəyişdirilməsi və sayğacların quraşdırılması işləri gedir və Acıdərə də bu layihənin bir tərkib hissəsidir. Bu da məşhur əməkçilər şəhərinin, sakinlərinin rifahının yaxşılaşdırılması istiqamətində görünən işlərin sübutu. Sumqayıtın yolları əsaslı təmir olunub, binaların daş örtükləri və fasadları yenidən qurulub, müasir liflər quraşdırılıb, göz oxşayan inzibati və sosial obyektlər tikilib. Hazırda 9-cu və 10-cu mikrorayonlarda su xətləri də son dünya texnologiyalarına uyğun olaraq yenilənir. Nəinki yerli sakinlərin qürur mənbəyinə, şəhərin çoxsaylı qonaqlarının da ən sevimli istirahət məkanına çevrilən dənizkənarı park salınıb. Samir Səfərov, Rövşən Ağalarov, Aygün Budağova, Bəhruz Niftəliyev, Xəbərlər.